İndi isə ümumi sınaq 2-nin izahlarına baxaq. Burada 2 dənə sual var. Bu dəniz yollarından biri Bakı ilə İran arasında yerləşir və bir də Bakı-Culfa-Təbriz-Tehran yolu nə yoludur? Deməli burdan oxuyaq. Bu köhnə 11-ci sinif dərsliyindəndir. Bir dəfə miq sınağına düşüb deyə mən bunu ə, deməli sual kimi salmışam. Nəqliyyat bölməsində yazılıb ki, Çanlıba Azərbaycanın əsas nəqliyyat yolu Culfa-Təbriz-Tehran xəttidir. Yəni bu e, dəmir yolu Culfa-Təbriz-Tehran xətti. Hazırda Azərbaycan vəsisi ilə İran arasında bu istiqamətdə nəqliyyat əlaqələri, Bakı-Ənzəli, Bakı-Noh şəhər dəniz yolu, deməli Noh şəhər nə oldu? Dəniz oldu. Bakı-Culfa-Təbriz-Tehran dəmir yolu oldu. Deməli, burada da birinci sualda deyirdi Bakı-Noh şəhər, deməli Bakı Bu dəniz yollarından biri Bakı ilə İran arasında yerləşir. Əlbəttə ki, Bakı növbə şəhrdir və Bakı-Culfa-Təbriz-Nəxeyran nə yoludur? Dəmir yoludur. Növbəti. Deməli, birincisi Ceyrançu-Razın Nur tərəfdə Neogen yaşlı səxurlar, ikincisi Lənkəran ovalığıdır. Ovalıq olduğuna görə 4-cü dövür, 3 Lənkəran və Talış dağları, belə deyək də, indi burada Naxçıvanda var, Naxçıvanda paleoqen yaşlı səxurlar. Bundan başqa Talışda da var və yüksək dağlıq zonalarda, böyük Qafqazda isə yurdudur. Düzgün cavabdir. Elektronenergetika sənayesinə sestlərin və vasitələrin sütünc təşdidi ölkələri. Buradan cədvələ baxaq. Gördüyünüz kimi sestlər Norveç, Braziliya, Kanada, Albaniya, Efiopiya, Kolumbiyadır. AS-lər, Fransa, Belçika, Koreya, İsveç, İsveçrə, İspaniya. İndi burada düzgün cavabımız hansı oldu? deməli, sestər oldu, Kanada, Norveç, Braziliya, Albaniya, Efiopiya, yəni çoxlu çaylar olan və AS-lər oldu, Belçika, Karaya, Fransa, Əz əzbərə dayanan bir sual idi. Məsələn, B variantında Ruminiyada daha çox neft olduğuna görə ES-dir. Sonra C variantında Belçika e, AS-dir. D variantında e, deməli Çin daha çox e, ES-dir, yəni daş kömürə görə. E variantında Ruminiya yenidə qaldı A bəndində. Növbəti. Lankaran şəhər iqtisadi rayonunun əhalısının ümumi sayı 2010-cu ildə 8823.6 min nəfər, təbii artım 1000 nəfər, 11.5 olub. 2015-ci ildə əhalının sayı nə qədər olacağını hesablayım. Deməli biz əvvəlcə hesablayaq ki, 823.6 min nəfər və təbii artım 1000 nəfərə 11.5dirsə, 1 ildə ümumi artım nə qədər? Burda hesabladıq, 1 ildə ümumi artım, fikir verin. 9000-dən bir az çoxdur. Bu 1 ildəki artımdırsa, sualda deməli soruşur ki, 2010-cu ildə 823-dür, 2015-də nə qədər olar? 1 ildəki artımı tapdıq axı 9 milyon. Deməli onu da vurduq 5-ə, 47.000 e, 47.357, e, yəni elə də çox deyil əslində 47.000-dən. Deməli bu 5 ildəki artımdır və biz nə edəyək? İmumə 2010-cu ildəki əhalinin üzərinə gələ 823.6-nın üzərində 47.000 gəlsək, bu da eləyəcək 870.9 təqribi. Ona görə düzgün cavab D bəndində ol. Deməli biz nə etdik burada? Yenidən deyək min nəfərə 11.5-dən və 826-ya x-dan ümumi 1 ildəki artım 47 min olduğunu tapdıq. 1 ildəki artımı vurduq 5-ə, çünki 2010-dakı əhalini soruşmur, 15-dəki soruşur. Vurduq 5-ə 47 minni 299 min elədi. 1 ildəki artım onu da vurduq 5-ə 47 min elədi. Və ümumi əhalinin üzərinə gəldi 47 min, o da elədi 870 Yəni aydın məsələdir bu. Kənd təsərrüfatının ekstensiv yol ekstensiv yolu deyəndə geri qalmış ölkələrin yolu nəzərdə tutulur. İşçi qüvvəsi sayı çoxaldılır, bitkilərin və heyvanların sayı çoxaldılır. Əkin sahələri genişlənir. İsteyirlər ki, məhsuldarlığı artırsınlar, ancaq əkin sahələrinin artırılması ilə, heyvanların sayının artırılması ilə Azərbaycan da kimi pamdıq sahələrini, pambığın daha çox məhsul almasını istəyirlər. E, deməli, əkin sahələrini çoxaltmaqla, hər yerə pambıq əkməklə Onuncu düzgün cavab A bəndi olur. Yəni əslində nə etmək lazımdır? Əslində məhsuldarlığı artırmaq, yəni 1 hektardan daha çox məhsul almaq lazımdır. Deməli, burada Bakı şəhərindən 180 dərəcəlik uzunluq fərqinə malik olan deyirsə, deməli Bakının əks merdiyanıdır. Bakı ilə 180 dərəcə uzunluq fərqindən malik olan 130 dərəcə qərb uzunluğudur. Hə, həmişə belədir. Məsələn, deyirsə ki, 0 dərəcəlik merdiyanın 180 dərəcə fərq, deməli 180-dir. 180 Əgər deyirsə ki, məsələn 100 dərəcə şərq uzunluğu ilə 180 dərəcə fərq o olur artıq 80 dərəcə qərb uzunluğu, yəni onun əks bir yerdə. Burada da 130 dərəcə qərb uzunluğundan və 40 dərəcə şimal enliyindən çıxıb üzü şimala doğru gedib. Deməli 130 dərəcə qərb uzunluğu, burada baxın, deyir eyni merdian çevrəsi üzərində və Bakı ilə 180 dərəcə fərqdə. Yəni burdan yola çıxıb 40-dan ümumi 11100 kilometr gedib. Yəni orada 100 dərəcə deməkdir. Diri əvvəlcə şimala getdi. 40-dan neçə dərəcə sonra qütbə çatır, 50 dərəcədən sonra. Deməli 50 dərəcəsin sərf elədi, qütbə çatdı. 100 bu 100-dən Qalan da 90-dan da həmin o 50-ni çıxaq, yenə də gəldik 40-a çıxdı. Amma bu 130-un əksinə, yəni 50 dərəcə şərq quzmunun 40-ına. Çünki də eyni merdən çevrəsi üzərində. Eyni merdən çevrəsə yəni 130-un əksinə gəlib 50 dərəcə şərq quzmunu çıxır. Yəni 40 dərəcə şimalı, 50 dərəcə şərq quzmunu gəlib çıxıb. Cavab. Ha, burada da göstərilib. Diqqətlə baxın. 130 dərəcə qərb uzunluğu, 40 dərəcə şimalinə yola çıxdı, qütbə doğru 50 dərəcə orada sərf elədi. Ondan sonra çatıb qütbə, qalan 50 dərəcəni aşağı getdi, yəni 90-dan çıxdıq, e, deməli 50-ni, gəldik 40 dərəcə şərq uzunluğu, 40 dərəcə şimalinə, 50 dərəcə şərq uzunluğuna çatdı 130 dərəcədən. Düzgün cavab oldu, yəni A. Uyğun olmayan pətləri müəyyən edim. Baykal Rusiyadadır. Bəli, Balxaş Qazaxıstandadır. Balaton Alman yox, Macarıstandadır. Ladoga Finlandiya yox, Rusiyadadır. Michigan Kanada yox, ABŞ-dadır. Marakay Venezuela düzdür. Deməli, düzgün cavab oldu. Balaton Macarıstan, Ladoga Rusiya, Michigan ABŞ olmalı idi. Belə cavabdır. Azərbaycan yerli e, xammal əsaslanan kağız sellüloza sənayesinin olmamasının səbəbi. Ona görə bizdə yoxdur ki, e, bizdə Meşələr sənayə əhəmdli deyil. Meşələr o zaman sənayə əhəmdli olardı ki, Azərbaycanda meşəllik həmsalı 25%-dən çox olardı. Deməli, ən birinci səbəb kağız sellulosunun olmamasının səbəbi E, ə tema meşə meşələr sənayə deyil. Ondan sonraki proses su falan o sonrakı proses. Əsas meşə olsun, ondan sonra olsun. Ya əgər məsəl biz anıq götürsək, Suetdə belə çıxır Azərbaycanın meşə var, amma su çatışmır onu emal etməyə, amma heç meşə də yoxdur axı. Düzgün cavab B. Göldə bataqlığın yaranma prosesi deyəndə biz Əvvəlcə bilirsiniz ki, sfaqnum mamırı e, örtür bataqları, sonra b a, yəni a ilə başlayıb, daha doğrusu e, s s-də bir göl yaranır, ondan sonra sfaqnum mamırı örtür, b olur. Yəni bax bu formada. Ondan sonra da daha çox sfaqnum mamırı daha çox örtür, ona görə olur deməli c b a kimi ardıcıllıq. Burada da yazılıb, göllərdə bataqların yaranma səbəbi baxın, əvvəlcə belə bir şeydir. E, göl yaranır, qıraqlarda sıvaq dumanı, sonra sıvaq dumanı belədir, ondan sonra təmiz örtür, torf qatı yaranır. Deməli, burada divergent tava sərhədləri göstərilir və divergent vulkanlara aid olan əlamətlərdir. Yəni Islandiyadakı Havaydaşa əsası tərkiblidirlər, əsası və yaxud da qalxan var idi demək olar. Havay, Islandiya adlandığı vulkanlar aid edilə bilər və ə, sıyıq, duru lav axıdır. 2 5 6, yəni bu tip vulkanlar elə çox dəhşətli olmur, daha ə, axıcılıq qabiliyyəti çox olur. Partlaşsız üçünji divergentlər toqquşma zonasında olanlar daha güclü olur. Çünki bunlar bir va ayrılarlar, bir va toqquşurlar. Cavab B. Deməli bu landşaft qurşağı, əgər burada biz e, bunu əvvəlki mövzular demişdik ki, burada at e, demə, atdır. Niyə? Ona görə ki, cod yarpaq meşə var burada. Baxın, cod yarpaq. Bu dağlarda cod yarpaq, məsələn, Antın cənubu gəlib düşür ə Patagoniya tərəflərə, orada yoxdur. Skandinaviya da ümumiyyətlə yoxdur. Uralda yoxdur, Tyanşanda yoxdur. Bir dənə Arp dağlar. Deyə bilərsiz bu nə, nə mənada? Bu sxem nəyi bildirir? Sxem nəyi bildirir? Şimal qütbü, şimal, ə, deməli, təsəvvür edin ki, bura ə, deməli Şpitsbergen tərəfdir, Şimal Buzdən Okean. Ordan gəlir aşağıya, deməli bu formada gəlir. Bura da Alpsa çıxır dağın zirvəsinə. Yəni ə, yuxarıdan Şpitsbergendən gəlir bax bura Schpisbergendir. Bura gəldi, gəldi, gəldi. Çatdı burda Fransa tərəfə, orada çıxır Alpın zirvəsinə. Yəni demək istir ki, e, landşaftlar şimaldan cənuba da doğru paylanır. Dağın ətəyindən zirvəsinə doğru da paylanır. Cavab C bəndi. Deməli, burada qrafikdə birincisi 4000-dən bir az yüksək idi. 4000-dən bir az yüksək hansı dağ ola bilər? Deməli, məsələn, Qafqaz ola bilməz, Qafqazı sizcə o 5000-dən yüksəkdir. Atlas ola bilər, 6 <coughs> ay da ola bilər. Çünki Atlas 465-dir. 6 ay 456, yan yəni, o ola bilər. İkincisi 2000-dən bir az yüksək 2000-dən bir az yüksəkdirsə, Urallar çıxdı. Çünki o 1895-dir. Deməli, 2 dənə bənd arasında. Onsuz Qafqazı çıxmışıq E-dən, B-dən C-yə Uralları çıxdı, qaldı A-nı D. Qusayırıcı da ola bilər. Çünki 2228-dir, Abbas 2037-dir. Üçüncüsü 4000-dən bir az yüksək. E, 4000-dən bir az yüksək, bəli. 6 ayda ola bilər Arpda. Yəni A-nı D hələ ki düz gəlir, amma 5000-i keçən Arp yox. 1000-də 5140, yəni D ona görə səhv oldu. A 4807-dir. Ona görə düzgün cavab A oldu. E, dəniz səviyyəsindən 1200 metr yüksəldə olan kənddə meylli 20 dərəcə olan yol çəkilməsi üçün neçə e, meyl, e, deməli, dəniz səviyyəsindən 1200 metr hündürlükdə olan kənddə 20% meylli olan yol çəkilməsi üçün bu uzunluq nə qədər olmalıdır? Deməli, uzun meyllilikdə bilirsiniz ki, qısa məsafə verilən faizlə ifadə olunur. 20% faiz, x 100% belə bir e, tənasubla həll elədik ki, uzun yol e, 6000 metr idi. Yəni bunu sxematik şəkildə çəksək, bir dənə zirvə var, ora 2 dənə yol var. Bu zirvənin hündürlüyü bilmirəm indi nə qədədir. Həmin yola qısa məsafə 1200-dür, uzun məsafə 6000 oldu. Biz indi onu tapdıq və onun dəyəri də soruşub. Burada da faiz 20%dir. Yəni məna ondan ibarət ki, 1200 6000-in neçə faizidir? Yəni qısa yol, uzunun neçə faizi? Həmişə belə suallarda bax bu qısanı verilən faizlə ifadə elə. 1200-ə 20 faiz x-a 100 faizlə götürülür. Düzgün cavab oldu hafə. Deməli Neptun burada Neptuna aid əlamət bundan ibarətdir ki, e, pa, deməli P2 Tritondur, Neptun Triton. Bunu biz dəfələndə bir şey. Uran e, səmada göy rəngdə görünür, Uran və bu bir dənə P2 var idi. Oberion birdə Titaniya. Saturnum e, deməli halqalarına görə fərqlənir. Mars Günəş sistemində e, Günəş sistemində Mars deməli e, deməli 4a e, Jupiterə dedik. Jupiter Günəş sistemin ən böyük planetidir. 4a Marsa aid əlamət budur ki, e, deməli Olimp dağı var, ən hündür Günəş sistemində ən hündür dağ. Sonra Veneriya aid əlamət budur ki, ən parlaq cisimdir Günəşdən və aidan sonra Merkuriya aid əlamət budur ki, Nəhəng çökərlər var. Onlardan biri e, Merkuriadə Nizami Gəncəvidədir. Məsələn, Saturnun peyci Titandır, amma Uranın peyci Titaniyadır. Bunu qarışdırmayın. Planetləri kiçikdən böyə doğru düzəy. Deməli, kiçikdən böyə doğru düzəndə biz demişdik ki, kiçikdən böyə belədir. E, Merkuri, Mars, Venera, Yer, bir də ki, o birləri, yəni xariciləri axırdan əvvələ deyirdik. Deməli, kiçikdən böyə belə oldu. Merkuri Mars, Venera, Yer, yəni Yer qrup planetası, ən böyük yerdə. Ondan sonra xaricləri əvvəldən axı, yəni Neptun, sonra Uran, Saturn, Jupiter. Deməli, Yer, Merk e Merkuri, Mars, Venera, Yer, Neptun, Uran, Saturn, Jupiter. Yəni xarizələri axırdan əvvələ. Cavab oldu C bəndi. Deməli, horizontal xəritəsinin miqyası daha böyükdür. Biz demişdik ki, miqyası böyük olanda ərazi daha kiçik olur. Çünki kiçik əraziləri elə çox da ə, deməli kiçiltməyə ehtiyac yoxdur. Məsələn, Bakı şəhərinin təsvirinin bir dənə Rusiyanı Rusiyanın təsviridir. Rusiyanın xəritəsi daha kiçikdir, Bakının xəritəsi daha böyükdür. Deməli böyük miqyaslı xəritədə nə edirlər? Daha kiçik ərazilər təsvir edirlər. Və kiçik ərazidirsə, deməli kəsmə hündürlüyü də kiçik olmalıdır. Çünki böyük ərazinin kəsmə hündürlüyü böyük olar. Məsələn, dünyanın xəritəsində kəsmə hündürlüyü 1000 metrdən olursa, Azərbaycan xəritəsində 100 metrdən. Deməli böyük miqyas bərabərdir kiçik ərazi, o da bərabərdir kiçik kəsmə. Deməli biz də burada kiçik kəsməni tapırıq E, e bəndində. Baxın, ən kiçik kəsmə E bəndidir. Baxın, 10 metr. Qalanın heç birində 10 metr kəsmə hündürlüyü yoxdur. Deməli, yekun olaraq belə bir e, qaydanı deyək, əgər ərazi kiçikdirsə, böyü miqyasdan istifadə olunur və onun da kəsmə hündürlüyü daha kiçik olur. Bizdə də sualda böyü miqyasdan söhbət gedirdisə, deməli biz kiçik ərazi axtarmalıyıq. Kiçik ərazində kəsməsi kiçiyə, yəni kəsmə kiçikdirsə, ərazi də kiçikdir və miqyas böyüdür, bir sözlə. Deməli burada 90 min e, müəssisənin enerji tələbatını ödəmək üçün 90 min ton neft lazımdır. Neftə əvəz etmək üçün nə qədər daş kömür lazımdır? Biz qayda demişdik ki, neftin enerjisi 10500dür, kömürdə 7000dür. Deməli 90 minni 90 min vurduq, e, deməli 10500-ə böldük 7000-ə. Burdan tapdıq 135 min elədi. Yəni 1 e, ton neftdən 10 10.5 10, ayrılır 90 min tondan nə qədə? Yəni onu tapdıq, neftlə enerji. Sonra onu da böldük kömürə. Çünki kömürdə də 1 tondan 7 min varlıq. Cavab 135 min. Deməli uyğun olmayan bəndi cod yarpaq meşə subtropik qəhvəyi Tunis bu tamamilə doğrudur. Sonra tayqa mülayim podzol Kanada bu da doğrudur. Səhralı subtropik boz qonur İran düzdür deməli savanna, subekvatorial, qırmızı, e, yəqin ki, Qonur Tüvə, Liviya ola bilməz. 4 səhvdir. Çünki Liviyada səhradır və tundra subaktı bu da düzdür cavab olur yer. Araz palıdı hansı milli parkda qorunur? Araz palıdı Zəngəzur Milli Parkında qorunur. Deməli e, cavab oldu C çayların yerləşdiyi qurşaq. Mürrə çayı e, mü, e, mülayim qurşağa aid olan çaylar, Dunaydır tamamilə mülayimdə yerləşir, Volga tamamilə, Rein tamamilə. Subtropikdə isə Mürrədir, Kürd və deməli araş çayları. Xəritəs xəmdə 13, 12 və 13-cü. 12-ci yasaqlıq Azərbaycanın adada olan yeganə yasaqlıq kil adasıdır. 13-dəki bəndovandır. Hansı ki bəndovan Qarbağın Qara Dağ rayonu ilə Salyan rayonu arasındadır. Cavab B bəndə oldu. Burada da bütün yasaqlıqlar qeyd olunub baxıb bilərsiz Hansı hadisə daha əvvəl baş verib? Deməli, İlk Dünya səyahəti 1492 Kolumb, 1519 deməli Magellan, Hindistana su yolunun tapılması 1498 Gama, Amerika qitəsinin kəşfi 1492 Kolumb, Cənub qütbünün kəşfi o da 1900 təqribən 9-10-cu illərdə olub. Yəni Cənub Qütbü 11 də 10-11 də belə demək olar. Yəni daha ə, gec olub. Amma Leif Eriksonun Amerika səyahəti 10-cu əsrdə olub. Bu ən əvvəl olub. Deməli Cənub Qərb Asiyan dini əlbəttə ki bizim zonadır, xristianlıqdır, daha doğrusu İslamdır. Mərkəzi Afrikanın dini yerli dinlərdir. Avstraliya İngilsonu xristianlıqdır, Yaponiya sintoizmdir. Konfutsiyçilik isə Çin olardı. Növbəti Malaziya, İndoneziya, Taylanda aid olmayan əlamət, əhalinin təbii artım ikinci tipidir. Deməli Malaziya, İndoneziya, Taylanda aid olmayan deyirsə, bu aid olandır, ikinci tipdir. ASEAN aiddir, Kaltchuk Sessel aiddir, Cənub-Şərqi Asiya amma yüksək urbanı yox, orta urbanı. Çünki bunlar inkişaf etmiş ölkə deyillər axı, yüksək olsun. Orta olur. Cavab B. 23-cü gündə günəşin çıxma və batma vaxtları arasında fərqin daha çox olduğu biz e, elə bir məntəqə götürməliyik ki, orada gündüz uzun olsun. Çünki gündüz uzundusa Günəş daha tez, günəşin çıxması ilə batması arasında fərq də daha böyük olur. Məsələn, biri var ki, gündüz ola 13 saat, biri də var 20 saat. Hansında günəşin batması ilə çıxması arasında vaxt daha çoxdur? Əlbəttə ki, 20 saat. 20 saat də Arktik qütbə yaxın. Deməli, biz 22-ci gündə desə şimal qütbinə ən yaxını götürəcəyik ki, orada gündüz uzundur və gecə ilə günz arasında fərq də çoxdur. Daha doğrusu, da günəşin çıxmasından batması arasında. Cavabdır. Deməli, kürün qolları qanı xəricə çökəliyindən, e, deməli, Ə, e, axır Kürün qolları. Birincisi e, götürürük, Türyançay, Əlicançay, Dəmiraparan buhardan axır. Əlbəttə ki, Şirvandan. Qanıx Xərçəydən axan hansı çaylardı? Talaçay, ka, Katex. Kürün, məsələn, A variantında pirsaatı çıxdıq. O Kürün qolu deyil. D variantından e, deməli Şirvan çayları yazıb ki, bəli, o düzdür. Amma Əlicançay, e, Göyçay, Katex Kürün qolu, birbaşa qolu deyil, yəni. Sonra E variantından Ə, türyan Ələcan dəmir aparan qanlı xəyriçay deyil. Sonra A variantından Böyük Qafqazın şimal-şərqi Türyan deyil. Cavab qaldıcı. Aran qısadı rayonun İranla sərhəddə yerləşən inzibati rayonu. Bu köhnə Aran'dan gedir söhbət. Bu e, yəni Kür ərazisindəki belə deyək, inzibati rayonlardan gedir söhbət Kür ərazidəki. Belə deyək də Kür əraz ovalığındakı inzibati rayonlar. Düzgün olur İmişli, e, Biləsu var və Beyləqan. Cavab A. Yəni İranla sərhəddə olan inzibati rayonu bir sözlə. Cavab A. Deməli, qara çöhrə, qara çöhrə bilisiz ki, Şamaxıdadır. Qarmaqvari Şam Göygöldə, Şəxtsinarı Bəsitçayda, yəni Zəngilan 3, Ceyranlardakı qorunur, Şirvandaq, yəni Yarımsərədə qorunur. Düzgün cavab yey. Deməli, bura Yukatan yarımadasıdır. Yukatan yarımadasına aid əlamət demə okyan səhili mövqey. Burada yazılıb ki, rütubətli. Niyə rütubətli tropik ilin formalaşıb? Burada səbəb budur ki, müəttə qərb küləklərinin çıxırığı. Çünki bura tropik zonaya qərb küləyi gəlmə müdəhimət gedir. Cənub pasatda yox, şimal pasatda olmalıdır. Və ortel temperatur niyə aşağı olsun ki? 6 də səftdə tropik yerdir. Yəni orta ə, isti yerdir. Ortel temperatur yüksəkdir. Okyan səhili mövqey, isti cəryan və şimal pasatı. Cavab B. Deməli burada Direk boğazı əks olunub. Direk boğazı hansı subyektlərini birləşdirir? Direk boğazı birləşdirir Atlantiklə Sakiti və nəyə ayırır? Odlu, deməli odlu torpaqla demək olar və yoxsa Cənubi Amerika ilə Antarktika nı ayırır? Dünyanın ən inli boğazıdır. Düzgün cavab olur E bəndi. Deməli xəritə sıxında alüminiumun istehsalının ilkin mərhələsi gedir kasıb ölkələrdə. Yəni Braziliya, Surinam, Guyana, Jamaika kimi ölkələrdə birinci mərhələsi. Yəni 2 3 demin sualdır. Son mərhələsi isə varlı ölkələrdə, yəni e, deməli İngiltərə, Yaponiya kimi ölkə, yəni enerjisi olan düzgün cavab D bənddir. Məsələn, birdə ümumiyyətlə bir variantlardan çıxırıq. İndoneziyada bir də ki 5 e, deməli çıxırıq burdan. 2-nə məsələn A variantına yazıb ki 2-nə 3 də bəli o ilkin mərhələdir, amma 1-nə 5 çıxdı. Yəni birləri çıxsa variantda. Yəni A-nə Y gedir. Məsələn B variantına 3-nə 4 ilkin mərhələ ola bilməz. 4-nə 6 ilkin mərhələ ola bilməz. 1-dən 4 ilkin mərhələ qalır. Yəni C. Orta Araz vilayəti D bəndidir. Orta Araz vilayətində düzəlişləri qərədən şəkilə düşün. Baxın. Sədərə Şərur Böyükdüz Naxtəvan Gülistan Yayçı Ordubad. Arzlıq belədir. Sədərə Şərur Böyükdüz Naxtəvan Gülistan Yayçı Ordubad E bəndidir. Burda şəkilə baxın. Atabat gölünə aid olan xüsusiyyətlər. Batabat gölü Naxtəvanda uçqun məşəhəli göldür. Naxtəvanda dağ məşə olmadığına görə bir çıxılır. Bir neçə nisbətən deyil, yalnız şahbuzdur. Ordubat deyil, çıxdı, qaldı, uçqundu. Cəhənnəm niyə şahbuzdur? Cavab D. Slaviyan dil qrupuna aid olan xaqlar, Ukraynalılar, Benqallar çıxdı. Benqallar Hindardır. Tıvalar türkdür. B-dən Tatarlar türkdür. D-dən Xakastarlar türkdür. E-dən Avarlar Qafqazdır, Qalır, Palyaq, Ukran, Belarusçu. Sonra ölkənin geosiyasi mövqeyi, e, bilirsiniz ki, orada əsas amil vardı. Bir də digər amil vardı. Əsas amil nə idi? Hərbi güc, təbii resurslar təminat ÜDEM-in adam başına düşən həcmi, yəni təbii resurslarla həzmə ÜDEM, bir də e, hərbi güc. Bu da eləyir 2 4 5. Cavab A bəndidir. Nisbət təbəti 20% olan havanın verilən temperaturda doyma üçün 25 qram su buxarı lazım olduğunu nəzərə alaq, onu mütləq qeyd edib tapın. Deməli doymaası üçün 25 qram lazımdır, mənası odur ki, ümumiyyətlə bu hava 25 qram sudur. Deməli burada 25 qram ümumi su tutdur. Su tutumu 25 qramdır, amma içərisində 20% su var. Deməli biz nə edirik? 20-nin 20 25-in 20%-nı 25 20 tapırıq, o da deyilir 5. Burda çatışmayan söhbəti getmir. Çatışmayan demir, deyir doyması, yəni ümumi doyması üçün. Əgər çatışmayan desəydi, onda biz məcbur idik ki, 25 qram e, 80% götürəcəyik. Çünki 20%dirsə və çatışmayan e, 25dirsə, biz məcbur idik ki, 80%-ə 25 götürəyik 100%. Yəni belə deyil axı, çatışmayan söhbəti yoxdur. Yəni ümumi sutsumu su 25 qramdır. 5%də tutsadı bir sual. 5% varsa 25-in 5%. -25 B-dən aya doğru torpaq tiplərini ardıcıl düzün. Deməli B-dən aya doğru düzəndə, məsələn, e, bozla başlaya bilmərik. AB E gedir. Allüvyalla da başlaya bilməli qalır. Dağ çəmən, qonur yuxarıdan aşağıda qonur, qəhvəyi, tünd çaval, aşağıvadı boz çəmən. Yəni e, Şirvan üçün cavabdir. Azərbaycan və Özbəkistan oxşar cəhətləri, bitkiçilikdə pambıqçılıq əsas sahələrdir. Dünya ulan çıxışı yoxdur. Tərcümədə bizdə Naxçıvan var, onlarda Qaraqalpaq var. Deməli 3 4 5 Özbekistan dənizə çıxışı yoxdur. 6 gedir. Kapital ixrac edən varlı ölkələr olur. Qara metalojiya bizdə inkişaf edib, orada yox. Orada neftdir. Əsas bir də əlvan metal qızıldır. Cavab C bəndə olur. 40-cı sualda X məntəqəsində ə, saat 17:50-dir. Y və Z-də saat neçə olar? Deməli X məntəqəsində ə, saat 22:50-dir. Burada yazılıb 17:50-dir. Deməli x ilə birinci y-i deyir tap. Y ilə e, x arasında 22+22 22, 44 dərəcə var. O da deyir 2 saat 56 dəqiqə. 17:50-dən 2 saat 56 dəqiqəni çıxırıq. Deməli necə çıxacağıq? 17:50. E 17:50-dən əvvəlcə 2 saat 56 dəqiqəni deməli çıxmalıyıq. 2:56. Əvvəlcə 17:50-dən 2-ni geri çıxaq, 2 saatdır. 17:50 1 saat çıxanda 16:50, 1 saat çıxanda 15:50. 15:50 və qalıb 15:50 qaldı 2 saat çıxanda. Və burada da 56 dəqiqəsi qalır baxın. Deməli 15:50-dən də 56 dəqiqəni geri çıxırıq. Bu deyilir 14 saat, saat 14:54. Çünki tam 1 saat da çıxmadıq da. Əgər 17:50-dən yenə də 1 saat çıxsaydı 16:50-dən 15 15:50-dən 1 saat da çıxsaydı 14:50 qalardı. Amma biz 56-nı çıxdıq axı. Ona görə də 14:54 elədi. Deməli bu saat. Burada da 22-nə 44 arasında 22 dərəcə var. 22 dərəcədəki 2 saat 28 dəqiqə deməy idi. 17:50-nin də üzərinə 2 saat 28 gələndə bu gəlmə hesabında 19 18 eləyir. Düzgün cavab B bəndidir. Bu yəni A-da saat qurşağı məsələsidir. Deməli burada baxaq. 1-ci də deyir ki, Böyük Qafqazın ətəyindən zirvəsinə doğru 1-ci də 800 metrə qədər bir ərazidir yarım səhra quru çöldü. Birincisi 800 metrə qədər, ikincisi 800 min arasıdır. 800 min arası soyuq ola bilməz. Deməli mülayim istidir. Üçüncüsü 2700-ə qədər soyuqdur. Dördüncüsü dağ tunduradır, 2700-dən yuxarı. Cavab B. Deməli bu da maraqlı suallardan biridir. Burada deməli izahı yoxdur. Baxaq deyir ki, A məntəqəsində atmosfer təzyiqi 680 mm civə sütunudur. M məntəqəsi ilə Çayırroza basının hündürlük fərqi nisbət olunan hesablayırıq. Deməli biz bilirik ki, çayın dənizin dənizdə olan atmosfer təzyiqi 760-dır. Burada isə 680-dır A-da. Deməli biz 760-dan 680-ı çıxmalıyıq. Görər ki, burada təzyiq nə qədədir? Və 760-dan 680-ı çıxanda 760dan 680 qalır və 80-ı da vurduq 10-a 800 metr elədi. Yəni görək indi bunların arasında neçə dənə boşluq var, biz kəsmə hündürlüyü tapaq. Deməli A-nın dəniz səviyyəsi arasında baxın 1 2 3 4 dənə boşluq var. 800-ü 4-ə böləndə 200 metr kəsmə hündürlük elədi. Kə, ə, kəsmə höndürlüyüdən də deyir N mənzəqəsi ilə çayın eroziyan N mənzəqəsi ilə çayın ə, töküldüyü dəniz səviyyəsına neçə metr var? N mənzəqəsi burada yerləşir. 1 2 3 4 5 dən də burada boşluq var. Deməli 200 vurduq 5-ə 1000 metr elədi. Bu atmosfer bölməsində də var idi. Düzgün cavab 1000 metr oldu. Xəritədə 4 sm saat töngəlinin həqiqi əsası 36-dır. Xəritə miqyasının qayda belədir ki, kök altında 36-nın bölüyü 4-ə, kök altında 36-nı 4-ə böləndə 9 eləyir və 9-dakı e, 3 çıxır, 3 arxasında 3 dənə 0. Daha horizontal təsvir edilən ərazilər burada elə bir ərazı götürməli ki, bu ovalıq olsun, daha horizontal. O da 1 4 6 olur. Amerika qitəsində antropogen landşaftlar, məsələn, A variantında laboratoru çıxdıq, B-də Amazonu, C-də Alyaskanı, D-də Amazon qalır. Kanada, Cənub-Şərqi, Abşin, Şimal-Şərqi, Latin Amerikasının sahil əraziləri. Deməli, Gəncə Qazaxın Ermənistan sərhəddi deyil. Ermənistan sərhəddi olmayan Goranboydu, Göygüldü, Şəmkirdə qalın, hamısı sərhəddi. Cavab B. Burada da verilib. Araldənizində əhalinin niyə tərk edir? Araldənizin əhalisi ona görə tərk edir ki, səviyyəsi aşağı düşür və xəstəliklər yayılır. Biz bunu demişdik. Xəstəliklərin yayılması ilədır. Yəni əs, gölün səviyyəsi aşağı düşəndə əhalinin getməsi səbəbi deyil. Əsas səbəb ki, xəstəliklərdir. Deməli, burada e, bu çöldür. Çölə aid əlamət budur ki, ən məhsuldar torpaqlar Çin, Rusiya, Ukrayna da yayılıb və Qazaxıstanda dəmiyyə əhəmiyyətindədir. Ümumiyyətlə dəmiyyədə tək səqazqan elə hamısında. Cavab 2 5 6 və Rein çayının sahında olan ölkələri mənsubdən mənbəyə, mənbədən mənbədə, mənsebə doğru İsvetsirədən başlayaraq Almaniya və Niderland. Mənsebi də Niderlanddadır. Burada da göstərilib. Baxın. Belə şəhərlər və nəhayət Mississippi çayının mənsebəbində yerləşir yeni orlayan şəhəri cavab B.